Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşlarına daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində üzərində qanunsuz olaraq odlu silah sursat gəzdirən və narkotik vasitələri saxlayan Bakı şəhər sakini əvvəllər məhkum olunmuş Elnur Abbasov saxlanılıb. Bu barədə sözün düzünə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Onun üzərində şəxsi axtarış aparılan zaman 1 ədəd tapanca, 4 ədəd patron, 1 ədəd daraq və 7 qramdan artıq heroin əşkər edilərək götürülüb. Ətrafında aparılan əlavə əməliyyat tədbirləri zamanı Elnur Abbasovun paytaxtın Suraxanı rayonunda tanışı olan bir nəfərin BMW markalı avtomobilin qəsdən dəriyə aşıraraq yararsız hala salınması da müəyyən edilib. Araşdırma zamanı saxlanılan şəxsin cinayətkarlığı təbliğ edən, həmçinin karantin günlərində polis əməkdaşlarına tabesizlik göstermesini özünde əks etdirən videolar hazırlayarak müxtəlif sosial şəbəkələrdə yaydığı məlum olub. Elnur Abbasovun hazırladığı videolarda gənclərə və yetkin yaşına çatmayan cinayətkarlığa sövq edən motivlərin olduğu da müəyyən edilib. Saxlanılan şəxsin istintaq ifadəsində bütün qanunlara zidd hərəkətlərində səmimi peşman olduğunu bildirib. Qeyd edilən xüsusiyyətlərlə bağlı Elnur Abbasov barəsində Baş İdarənin İstintaq və Təhqiqat İdarəsində Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə cinayət işi başlanılıb. Sinsilə cinayət əməllərini törətməkdə şübhəli bilinən Elnur Abbasov tutularaq istintaqa cəlb olunub. Onun barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib.